Video muzu bəyənsəniz, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiz. Bəyəndiyiniz videolarınıza şərhlərinizi yazın. Qafqaz TV gör, gəz, tanı. Əziz tələbələr, bu gün biz sizlərlə multikulturalizm fənnini çərçivəsində 20-ci əsrin ictimai fəlsəfi təəlimlərində tolerantlıq və humanizm ideyaları haqqında və bu ideyaların tərənnim olunmasında daha aktiv fəallıq göstərən pasifizizm, kosmopolitizm və transhumanizm ictimai təəlimləri haqqında məlumat verəcəyik. Ümumiyyətlə 20-ci əsr bəşər tarixindən bir çox inqilabların, bir çox müharibələrin, ə, sosial qlobal dəyişikliklərin baş verdiyi bir tarix kimi düşmüşdür. Bu dövrdə yaşamış müxtəlif filosoflar İstər Freud olsun, Fichte olsun, Kant olsun və yaxud digərləri müxtəlif ictimai-fəlsəfi təəlimlərin yaradılmasında yaxından iştirak etmişlər. Və bu təəlim 20-ci əsrdə yaşayan insanların dünyanın görüşünə, düşüncə tərzinə, sosial mədəni inkişafına birbaşa təsir etmişdir ə 20-ci əsrdə yaranmış ictimai fəlsəfi təəlimlər özlərində bir çox meylləri insanların düşüncələrinə, həyat tərzlərinə bilavasitə təsir edirdilər. Bu dövrdə yaranan fəlsəfi ictimai təəlimlər bilavasitə 20-ci əsrinə yaranmış proseslərə qarşı bir növ cavab reaksiyası idi. Bu gün biz sizinlə multikulturalizm təliminin tədrisi çərçivəsində ən çox özündə multikultural, tolerant, humanizm ideyalarını özündə ehtiva etmiş pasifizm, kosmopolitizm və transhumanizm ictimai təlimləri haqqında məlumat verəcəyik. Nədir pasifizm təlimi? Ümumiyyətlə pasifizm təliminin yaranma tarixi ilə nəzər salsaq, biz görərik ki, pasifizm təlimi Qərbi Avropada Hələ cristianlığın yayıldığı ilk dövrlərdə bu təlim daha geniş yayılmışdı. İsa peyğəmbərin dini ideologiyasında pozitivizm təlimi insanlara dözümlülüyü, zorakılığa qarşı barışmağı, zorakılığa qarşı ə, sülh elan etməyi tərənnüm eləyirdi. İsa peyğəmbər öz mövzülərində insanlara qarşı ə tailant mövqeydən, humanizm mövqeydən yanaşmağı bilavasitə təqdim edirdi. Pasifizm sözünün mənası sülh yaradıram mənasında işlədilir və zorakılığa qarşı, müharibələrə qarşı sülh vasitəsilə müharibənin elan olunmasını insanlara tərənnüm edən bir cərəyan idi. Ə İsa peyğəmbər öz xristianlıq dini ideologiyasında məhz passivizm meyllərindən istifadə etmişdir. Qərbi Avropada, xristianlığın ilk yarandığı vaxtlarda Qərbi Avropanın hakim dairələri xristianlıq dini ideologiyasını qəbul etmirdilər. Məhz passivizm meyllərinin Xristianlıq dini ideologiyasının tərkibində olması, məsəvə Avropa hakim dairələrində pasktivizm ideyalarından doğan zorakılığa dözümlük meyllərinin aşlanması, məsəvə Avropada Xristianlıq dövlət dini çərçivəsində qaldırılmasına səbəb olmuşdur. Çünki Avropa hakim dairələri insanların idarə olunmasında, zülmün aşlanmasında və bu aşlanan zülmə qarşı insanların dözümlük vəsi ilətdirilməsi. Bu vasitə onlarda daha deyək ki, dövlətin idarə olunmasında və xalqın idarə olunmasında onlar üçün daha əlverişli şərait yaradırdı. Lakin İsa peyğəmbərdən sonra Avropada passivizm ideyalarının artıq 313-cü ildə Milan ediktindən sonra Avropada kilsə ideologiyasından passivizm ideyalarının sıxışdırılıb çıxarılması meyllərini müşahidə etməyə başladıq. Məs özündə zorakılığa qarşı sül, müharibəyə qarşı sülh vasitəsilə müharibə elan edən bir ideologiya olan passivizm sonradan Xristian ideologiyasını tərənnüm edən Avropa cəmiyyətində özünü doğrultmamağa başladı. Biz bunun ilk müjdətçilərini, ilk hərəkətini Avropada kilsə ideologiyasında və praktikasında görməyə başladıq. 1096-cı, 1291-ci illərdə isə xristianlar özləri şərqə xaç yürüşləri, səlib yürüşləri etməyə başladılar ki, bunun da başında sırf o zamanki Roma'nın Roma papası 2-ci Urban dayanırdı. Bir növ bu səlib yürüüşlərində artıq xristianlıq ideologiyasının tərkibindən passivizm demək olar ki, tamamilə çıxarıldı. Və artıq Xristianlıq dini ideologiyası bir növ şərq dünyasına qarşı, İslam dünyasına qarşı ə, zorakılıq meyllərindən çıxış etməyə başladı. Sonrakı dövrlərdə Fransa inqilabları dövründə, Napoleonun Avropanı istila etməsi dövründə artıq yenidən passivizm ideyaları gücəlməyə başladı. Ə, müasir dövrün cəmiyyətinin özündə passivizm ideyalarını ə, tərənnüm edən bir çox mütəfəkkirlər, o cümlədən ictimai xadimlər mövcud olmuşdur. Biz bunlara Lev Tolstoyu, Michael Jackson'ı, Məhəmməd Əlini, ə, sonra Yunqu Gandini misal göstərə bilərik. Gandhi özü də öz ideyalarında passivizmi tərənnüm eliyərək zorakılığa qarşı, sosial ədavətə qarşı, sosial mübarizədə inqilablardan yox, insanların dinc yollar, nümayişlərdən istifadə etməsini hər zaman təbliğ eləyirdi. Müasir dövrdə passivizm ideyaları artıq bir çox qərb avropa dövlətlərinin dövlətin idarə olunması siyasətinə də birbaşa ə, təsir edən ə, fəlsəfi ideyalardandır. Bir çox gəlbə Avropa dövlətləri artıq ə, özlərinin ə, vətən qarşısında borclarını yerinə yetirmək üçün hərbi mükəlləfiyyətlərin yerinə yetirilməsində passivizm ideyalarını dəstəkləyən insanlar üçün əllərinə silah almadan ə, Hərbi xidmətə getmədən cəmiyyət və dövlət qarşısında borclarının müəyyən ictimai, sosial əsaslarla yerinə yetirməsini dəstəkləyən qanun layihələri də qəbul etmişdir. Ə, pasifizm cərhyanı özündə çox böyük multikultural, talyan ideyalar özündə ehtiva edən cərhyandır. Və müasir cəmiyyətin özündə bilavasitə dünyanın ə, qloballaşmış bir cəmiyyətdə, dünyada baş verən ə, sosial inqilabların, sosial partlayışların, ə, müharibələrin ə, qaynar ocaqlarının baş verdiyi bir dövrdə pasifizm ideyaları 21-ci əsrdə ə, Fəaliyyət göstərən dövlətlərin 20-ci əsrdə yaşayan kaqların dəstəklədiyi bir ideyalar olmalıdır. Lakin passivizm ideyalarında da müəyyən mənada dəstəkləməyən bir tərəflər vardır. Dəstəkləməyən tərəflərdən biri də odur ki, ə, hər hansı bir zülmə, hər hansı bir haqsızlığa dözümün nümayiş olunması sonradan bu dözümün ə, genişlənməsi və sonradan bu zorakılığın, bu ədavətin daha da geniş miqyas almasına səbəb ola bilər ki, bu da pasivizm ideyalarının gözə görünməyən mənfi tərəfidir. Bugünkü dövr üçün ən aktual fəlsəfi təlimlərdən biri də kosmopolitizm cəryanıdır. Kosmopolitizm cəryanının Əsas məzmun etibarıyla dünya vətəndaşı anlayışının tətbiq olunmasına xidmət edən bir cəryandır. İlk dəfə kosmopolitik sözünü Yunan filosofu Sokrat öz əsərlərində işlətmişdir, lakin sonraki dövrdə Diogen özünü ilk kosmopolitik insan adlandırmışdır. Kosmopolitizmin əsas məzmunu ümumbəşəri maraqların milli maraqlardan üstün tutulmasıdır və insanların ümumi maraqlar ətrafında birləşməsi ideyasından başlamışdır kosmopolitizm cərəyanının əsas məzmununda bütün bəşəriyyətin bütün dünyanın məhz insanlara məxsus olması ideyası dururdu kosmopolitizm cərəyanı vətən ideyasını inkar eləyirdi və onlar dedilər ki insan üçün məkan fərqi olmalı deyil insan hansı məkanında özünü daha xoşbəxt edirsə o məkan insanın doğma vətənidir kosmopoetizm ideyalarına qarşı çıxan ilk ideyalar məhz patriot ideyaları özündə tərənnüm edən fəlsəfi təlimlər olmuşdur Nədir qoşmu politizmin əsas mahiyyəti? Əsas mahiyyət o idi ki, standartlaşmış insanın eyni dəyərlər, eyni standartlar ətrafında birləşdirilməsi, insanların eyni mədəniyyətlərə, eyni düşüncələrə, eyni standartlara xidmət etməsi. Müasir dövrdə insanların eyni standartlar, eyni dəyərlər, eyni mədəniyyətlər ətrafında birləşməsi məs Hal-hazırda hər birimizin istifadə etdiyimiz internetdə artıq biz bunu müşahidə eləyirik. Çünki sivilizasiyanın inkişafı nəticəsində internet kommunikasiyasında verilən məlumatlar, verilən informasiya birbaşa bizim düşüncələrimizə təsir edərək eyni mədəniyyətlərin formalaşmasına, eyni düşüncə standartlarının formalaşmasına xidmət edir qoşma politik ideyalara biz ə, hələ ta qədim zamanlarda həm İslam dininin özündə, həm Xristian dininin özündə də müşahidə etmiş oluruq. Çünki bu hər iki din ətrafında öz ideologiyası ətrafında müxtəlif insanları dinindən, dilindən, irqindən, milli mənsubiyyətindən aslı olmayaraq müxtəlif insanları bir ideologiya ətrafında toplanmağa öz qarşılarına məqsəd qoymuşdular. Kosmopolitik ideyalar insan şəxsiyyətinin bölünməzliyinə, insan şəxsiyyətinin tamlığına, insanın bir şəxsiyyət kimi formalaşmasına və e, insanların ümumbəşəri maraqlar ətrafına toplanmasına xidmət edən ideyalardan biridir. Kosmopolitik ideyaların məzmundakı tolerantlıq, multikulturalizm məhz e, insanları dinlərinə, dinlərinə, millətlərinə, e, dəyərlərinə, rənglərinə görə fərqlənmədən eyni vətəndaşlıq adı altında birləşməsindən ibarət idi. Kosmopolitizm ideyalarının əsas məzmunu cəmiyyətdə bəşəriyyətdən e, sərhədsiz, e, dövlətsiz, sərhədsiz cəmiyyətlərin qurulması, eyni qanunlarla idarə olunan cəmiyyətlərin qurulmasına nail olmaqdan ibarət idi. Müasir dövrün cəmiyyətinin özünə biz nəzər salsaq, artıq kosmopolitik ideyaların həm bizim e, davranış mədəniyyətimizə həm geyim mədəniyyətimizə, həm gündəlik məişət mədəniyyətimizə daxil olduğunu müşahidə edirik. Müasir dövrdə dünyanın hər yerində demək olar ki, artıq insanlar eyni texnologiyalardan istifadə etməklə, eyni mədəniyyətlərə müraciət etməklə bilavasitə kosmopolitizmə özləri də ə, özlərindən aslı olmayaraq kosmopolitik ideyaları dəstəkləmiş olurlar. Kosmopolitizm ideyalarının daxilində olan e, müsbət tendensiyalarla bərabər həm də bu ideyaların daxilində müəyyən e, çatışmazlıqlar da özünü göstərir. Nədir bu çatışmazlıqlar? Bu çatışmazlıqlar çatışmazlıqlar e, ən çox özündə e, milli mədəniyyətlərin məf olması, e, insanlarda vətənpərvərlik hisslərinin e, yox olması insanlarda milli dəyərlərdən uzaqlaşma hisslərinin yaranmasına səbəb olur. Sizlərə təqdim edəcəyimiz 3-cü cəryan isə ə, transhumanizm cəryanıdır. Transhumanizm müasir cəmiyyətdə ən aktual cəryanlardan biridir. Transhumanizm cəryanının əsas məzmunu insandan daha yüksək insanın mövcud olması insandan daha ali bir insanın mövcud olması ideyasını təsdiqləyirlər. Transhumanizm ideyaları eramızdan əvvəl daha qədimlərdə mövcud olan ideyalardır. Biz ə, daha qədim zamanlara müraciət etsək görərik ki, ta qədimlərdə insanlar ölməsizlik haqqında düşünürdülər. Ta qədim zamanlarda insanlar ə, Ölməzlik meyvəsinin tapılması, ölümsüzlük ağacının tapılması ətrafında düşünməyə və o cümlədən müxtəlif mifoloji təsəvvürlərdə uçan qalçanın mövcudluğu və yaxud zamana səyahət olunması haqqında təsəvvürlərin mövcudluğu bizə transhumanizm haqqında ideyaların daha köklərinin qədimə gedib çıxmasından xəbər verir. Müasir dövrdə transhumanizm öz ideyalarını artıq ə, insanların ölümsüzləşməsi, ə, insan genlərinin yenidən tətbiq olunması, yeni insan modelinin yaradılması ətrafında cəmləşmişdir. Müasir dövrdə transhumanizm ideyalarının təbliğ olunması Gəl mühəndisliyindən nanoteknologiyaların kəşfində özünü daha aktual göstərmişdir. Və müasir dövrün zamanın özündə insanlar daha mükəmməl bir insan modelinin tədqiq olunması və cəmiyyətin idarə olunmasında daha ağıllı insan modelinin tədqiqində bu təlimdən istifadə edirlər. Və transhumanizm cərayanının nümayəndələri iddia edirlər ki, cəmiyyət nə qədər inkişaf edirsə etsin, həmin İnkişafın başında bir insan modeli olmalıdır. Və yeni yaranan insan modeli bu cəmiyyətin inkişafında bilavasitə iştirak etməli və bu inkişafın şərtlərinə, tələblərinə cavab verən bir model olmalıdır. Və transhumanizm ideyalarını dəstəkləyən insanlar Elmin və texnologiyanın inkişafını, o hətta arzulayırlar ki, artıq bu inkişaf nəticəsində insan ölümsüzliyə qovuşsun. Və onlar ideya edirlər ki, elm və texnologiya cəmiyyət inkişaf etdikcə Artıq e, 2050-ci ildə post-insan adlanan yeni insan nəsli yaranacaq ki, bu insan nəsli artıq e, cəmiyyətin inkişafında, insanların e, yeni nəslin yetişdirilməsində bilavasitə iştirak eləyəcəklər. Transhumanizm cərayanının əsas məzmununda insanların ölümsüzlüyünü əbədləşdirməklə bərabər, həm də müasir dövrdə cəmiyyətdə yaranan müəyyən xəstəliklərə qarşı çıx la. İnsanların bu həyatda yaşadıkları əzabları yüngülləştirmək və insanların çəkdikləri ağrıları yüngülləştirmək mexanizmini özündə gizlədirdim. Transhumanizm ideyalarını dəstəkləyən insanlar Ölümsüzlük düsturunun kəşf olunması, yeni insan modelinin kəşf olunmasını öz qarşılarında məqsəd qoymuşlar. Transhumanizmə biz müraciət etsək, bu cərəyanın içində multikultural və tolerant dəyərlərin olduğunu, burada vahid insan anlayışının yaradılması və o cümlədən transhumanizm cərayanında əsas multikultural ideyalar dəyərlər bütün insanların xoşbəxtliyini təmin edən nanoteknologiyaların inkişafı, gen mühəndisliyinin inkişafı səf kisində özünü göstərir. Və bu ideyalar özündə bütün insanların qüvvələrini səfərbər edərək elmin texnologiyanın nailiyyətlərinə yiyələnmək və bu nailiyyətlərdən insanların öz həyatlarını daha xoşbəxt ifadə et etmələri üçün və həyatda yaşadıkları əzab və istirabları ə, səviyyəsini yoxa endirmək üçün istifadə olunan cərəyanlardan biridir. Biz ə, sizlərlə bu gün transhumanizm, kosmopolitizm və pasifizm cərəyanları haqqında məlumat verdik və hər üç cərəyanın özündə ehtiva elədiyi multikultural, tolerant dəyərlərə bir daha nəzər saldıq. Və bu üç cərəyanın hər biri ə, 20-ci əsrin cəryanları kimi iqtisadi fəlsəfə tarixinə düşsə də, hər üç cərayana müraciət etdikdə bu cəryanların məzmununun daha öncələr yarandığını görürük. Deməli hər üç cəryan ə daha əvvəllər yaranmasına baxmayaraq həm 20-ci əsrdə həm də 21-ci əsrdə öz aktuallığını saxlayan cərəyanlardır. Və hər üç cərəyanın məzmununda insan faktoru, insanların bu həyatda, bu cəmiyyətdə daha xoşbəxt yaşaması faktoru və daha çox Eyni standartlardan davranaraq, eyni mədəniyyətlərə xidmət eliyərək, insanlar arasındakı parçalanmanın qarşısını almaq və dövlətlər arasında sülh münasibətlərinin bərqara olmasında xidmətlərini görmüş oluruq. Əsas məzmun burada həm passivizm cəryanında, həm kosmopolitizm cəryanında, həm transhumanizm cəryanında insanların rifah halının yaxşılaşdırılması, cəmiyyətlərin insanların xoşbəxtliklərini və insanların bu cəmiyyətdə daha rahat və xoşbəxt yaşamalarını təmin olunmasını özündə ehtiva edən cəryanlardır. Bugün multikulturalizm fənnində biz bir daha ə, multikultural dəyərlərin, təradiyətliyin, humanizm dəyərlərinin nə qədər insanların həyatında böyük rola malik olduğunun bir daha müşahidə etdik. Hörmətli tamaşaçılar, bugünkü mühazirəmiz bu qədər. Gələn mühazirələrdə görüşənədək, sağ olun. videomuzu bəyəndisə bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarınıza şərhlərinizi yazın. Qafqaz TV gör, gəz, tanır.